elektrik skuterlər, yoxsa velosipedlər? Avtomobil yollarında bu mikro nəqliyyat vasitələrindən hansıları həyat üçün daha təhlükəlidir? Kaliforniya Universitetinin alimləri qəzalara nəzarət xidmətinin informasiya bazasında 86 mindən çox şəxsi məlumatlarını tədqiq edib. Nəticələr JAMA Network Open-də yayımlanıb. Tədqiqat zamanı məlum olub ki, 2018-2023-cü illər arasında təxminən 2 milyon mexaniki velosiped, 45.586 elektro velosiped və 400 minə yaxın elektrik skuter xəsarəti qeydə alınıb. Ağır qəzalardan xəsarət alan şəxslərin daha çox mexaniki velosipedlərdən olmağı elm adamlarını daha da təəccübləndirib. Yol hadisələrinin polis hesabatını araşdıran alimlər belə bir nəticəyə gəlib ki, mikronəqliyyatların qəza törətməyinə səbəb əksərən yollarda bu hərəkət vasitələri üçün nəzərdə tutulan hissələrdə süni maneələr olmağıdır. Əksər istifadəçilər bildirib ki, gözlənilməz maneələrə rast gəldikləri üçün məcburi olaraq nəqliyyat vasitələrini avtomobil yoluna çevirməli olur. Tədqiqatda yol qəzalarının sayının azalması üçün əlavə nəqliyyat vasitələri üçün nəzərdə tutulan yollarda təhlükəsizlik qaydalarının gücləndirilməsinin vacibliyini vurğulayıb.